Küsmək nədir bilirsənmi? Küsmək birislikdir, uşaqcadır və buna görə safdır, yalansızdır. Küsmək səni sevməkdir, əl çəkməməkdir. Məni ifadə edir küsmək. Hirsləndim, amma buradayam. Getmirəm, gedə bilmirəm. Küsmək nazlanmaqdır, yaxın hiss etməkdir. Mənim üçün dəyərlisən deməkdir. Küsmək sevdiyini söylə deməkdir. Artıq anla deməkdir. Küsmək ümiddir. Bəlkələri yox etməkdir. Əmin olmaqdır. Deyəcəyim odur ki, mən səndən küsdüm.